Badamla. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. İşgal olunmuş, ərazilərimizə gətirilən Ermənistan Silahlı Qüvvələrinin 543-cü alayının yerləşdiyi müdafiə sahəsində Azərbaycan ordusu tərəfindən atəş zərbələri indirilib. Yeni Sabah xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qeyd olunub ki, nəticədə Qubadlı istiqamətində fəaliyyət göstərməyə hazırlaşan snayperçilərdən ibarət, qrup gəbərdilərək cəhənnəmin dibinə yollanılıb. Hörmətli izləyicilər, bilirsiniz ki, biz təkcə cəbhədə deyil, informasiya müharibəsi də aparırıq. Bunun üçün videomuza maksimum şər və maksimum dərəcədə bəyənmə atın. Birliyimizi düşmənlə yanaşı hər kəs görsün. Dediyim kimi, sizin bəyənləriniz düşmənə informasiya müharibəsinin güllələridir. Öncədən təşəkkür edirik. Cəbhənin Ağdərə istiqamətində yerləşən Ermənistan Silahlı Qüvvələrinin 10-cu Dağıtıcı Diviziyasının müdafiə zolağında düşmənin bir neçə tankı sıradan çıxarılıb. Bu barədə Publikaza Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bölmələrimizin tərəfindən görülən tədbirlər nəticəsində 77-ci Əlahi Dəzirəli Tank Taborunun komandiri Polkovnik Leytinant Nelson Akobcanyan gəbərdilərək məhv edilib. Cəbhənin Xocavənd istiqamətində gedən döyüşlərə cəlb edilən Ermənistan Silahlı Qüvvələrinin 2-ci mota atıcı alayına vurulan atəş zərbəsi ilə xeyli sayda şəxsi heyət məhv edilib və döyüş texnikası sıradan çıxarılıb. Müdafiə Nazirliyindən Yeni Sabaha daxil olan xəbərə görə həmçinin alay komandirinin fərarlıq edərək qaçdığı və D-20 artilleriya divizyonunun hərbi qulluqçularının itkin düşdüyü də məlum olub. 1994-cü ilin əvvəlindəki Horadiz əməliyyatlarından sonra, yəni son 24 ildə silahlı qüvvələrimiz 2016-cı ildə Cocuq Mərcanlı kəndi, Talış və Lələtəpə yüksəklikləri, 2018-ci ildə Cünnüt kəndi, Qızılqaya və Xunut yüksəkliyi, 2019-cu ildə isə Babakər dağı istiqamətində uğurlar əldə edib. Həmin dövrdə azad edilən o ərazilərin işğal altındakı torpaqlarımızla nisbətini nəzərə almadan onları əsl qələbə kimi qeyd edə bildik, çünki müharibədə əsas məsələ mənəvi, psixoloji üstünlüyü əldə etməkdir. Bunu hərbi ekspert Ədalət Verdiyev bildirib. O qeyd edib ki, sentyabrın 27-sində erməni təxribatından sonra Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatında ən vacib olan Ermənistan ordusunun məğlub edilməzliyi barədə yaradılan mifi dağıtmaq idi. Bugün bölmələrimizin gördüyü tədbirlər nəticəsində Ermənistan Silahlı Qüvvələrinin Xankəndi yaxınlığında yerləşən daha 2 sursat ambarı məhv edilib. Yaşasın Azərbaycan əskəri! Ermənistan sülhə hazır olduğunu bəyan etsə də, sülhlə bağlı bütün imkanları məhv etmək siyasətini yürüdür. Yeni Sabah xəbər verir ki, bunu bugün keçirilən briefingdə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bildirib. Hikmət Hacıyev deyib ki, Ermənistan Baş Naziri bir müddət əvvəl münaqişənin sülh yolu ilə həlli olmadığını bəyan edib. Dünyadakı ermənilərə müharibədə iştirak çağırışları edilir. Bu, ATƏT-in Minsk qrupunun səylərinə, cəhdlərinə böyük zərbədir. Prezident İlham Əliyevin müsahibələrində Azərbaycanın münaqişənin sülh, hərbi diplomatik yolla həllinə hazır olduğunu bəyan edib. Münaqişə o vaxt sülh yolla həll oluna bilər ki, qarşı tərəf konstruktiv olsun, vədlərinə sadiq qalsın. Azərbaycanın mülki obyektlərinə hücumlar davam etməkdədir, deyə o qeyd edib. Sentyabrın 27-sində erməni təxribatından sonra Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatında ən vacib olan Ermənistan ordusunun məğlub edilməzliyi barədə yaradılan mifi dağıtmaq idi. Bunu da Azərbaycan ordusu qısa müddətdə bacardı və bugün ordumuz torpaqlarımızın böyük bir qismini işğalçılardan təmizləyib və uğurlarımız davam edir.
Bu sözleri redaktor Aza hərbi ekspert Ədalət Verdiyev deyib. O bildirib ki, təəssüflər olsun ki, sosial şəbəkələrdə bəziləri hər gün azad edilən kəndlərlə qane olmur və qısa müddətdə bütün şəhərlərimizin, o cümlədən Şuşanın, Kəlbəcərin, Laçının, Xankəndinin azad edilməsini gözləyir. Birincisi, şəhər və ya kəndin azad edilməsi üçün yüksəkliklərə nəzarət vacibdir. Yüksəkliklər isə addım-addım azad olunur. Qoşunlarımız irəllədikcə yüksəkliklər də artır, deyə qeyd edib. Ağrı dağının Ermənistandan görünən hissəsi Azərbaycan və Türkiyə bayraqları ilə işıqlandırılacaq. Yeni Avaz.com xəbər verir ki, bu barədə Ağrının bələdiyyə başçısı Savcı Sayan məlumat yayıb. Savcı Sayan sosial şəbəkədə Photoshop'da hazırlanan fotonu paylaşaraq görüntünün tezliklə həyata keçiriləcəyini deyib. Ağrı bələdiyyəsi olaraq sürətli bir iş görürük. Tezliklə Ağrı dağının Ermənistana baxan tərəfindən bu görüntünü görəcəksin. Ümid edirəm ki, cəbhədəki Ermənistana stimul olar. Ötən gün İstanbulun Kadıköy rayonunda Qarabağ əməliyyatına dəstək adlı tədbir keçirilib. Yeni Avaz.com xəbər verir ki, İskelə meydanında baş tutan tədbir İstanbul-Azərbaycan Mədəniyyət Evi tərəfindən təşkil olunub. Konferans 2 saat ərzində davam edib. Kampaniyaya gələnlərə Qarabağ hadisələrindən bəhs edən kitablar hədiyə edilib. Pakistanın Azərbaycandakı səfiri Bilal Hayi Azalın prezidenti Cahangir Əsgərovla görüşüb. Yeni Avaz.com xəbər verir ki, bu barədə Bilal Hayi öz Twitter səhifəsində bildirib. O görüşdən sonra Azərbaycan və Pakistan arasında birbaşa aviareyslər təşkil olunacağı barədə razılığa gəlindiyini bildirib. COVID-19-la bağlı vəziyyət yaxşılaşdıqdan sonra birbaşa uçuşların başlayacağı xəbərini bölüşməkdən məmnunam. Bir neçə gün davam edən mülayim hava şəraitindən sonra noyabrın 4-də ölkə ərazisində hava şəraitinin dəyişəcəyi gözlənir. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə, əvvəlcə şimal və şərq bölgələrində noyabrın 5-i axşamdan 7-si gündüzədə isə əksər rayonlarda şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv şimal və şərq rayonlarında güclü olacağı, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə 4-7 dərəcə aşağı inəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı olur.